Əziz dostlar, hal-hazırda Tərtər rayonu Qaynaq kəndindəyik. Gəldiyimiz həyət vətən müharibəsi zamanı arxa cəbhədə ordumuza, yerli əhaliyə, evləri dağılan şəxslərə yardım zamanı düşmən tərəfindən atılmış ağır arteriya zərbəsindən yaralanmış yataq xəstəsi dəyənət qardaşımızın həyətinə gəlmişik. Və mənimlə bir yerdə Tərtər rayon, Azərbaycan Xalq Cəbhəsi Partisi Tərtər rayon təşkilatının sədri Etibar bəy bir qrup cəbhəçilər qardaşımıza kömək məqsədi ilə gəliblər. Onu da əlavə edim ki, dəyanət qardaşımızın yanındakı olan bir yol dostu da həmin hadisə zamanı şəhid olmuşdur. Bibi Soğlu. Hal-hazırda qazimizin, mülkü qazimizin evinə daxil oluruq. Yaşlı övladı var, onu da əlavə edək ki, hal-hazırda dayanat kardeşimizin yanında. Dayanat, seni hoş gördük. Allah sana şefa versin. Ben senden yani ilk önce onu soruşması istedim ki, hadise necə baş verdi? Yani bu barədə kısa danışasan. Ben evvel adım Deməliyev Dayanat Qaymatov, Tərtər rayonu Qaynaq sakiniyəm. 44 günlük müharibə zamanı biz hərbçilərimizə yəni dəstək, siqaret, su, yemək, yəni gücün satan şeydən aparat veririk. Bu Ağdam dörd yol ərazisində, yəni ora çatan vaxtı ermənilərin atdığı olduğu sıra nəticəsində maşına dəydi, maşında iki nəfər idi, Bibim oğlu, Məmmədov Həsən Asıl oğlu, bir də mən. Yəni o, həmin gecə Barınsədə şəhid olmuşdu, rəhmətə getmişdi. Mən də ki, orada yəni özümdə deyildim. Oradan aparlar Yevrak xəstəxanasına, oradan da Respublika xəstəxanasına başıya. Orada əllərindən gələn eliflər, yəni həkimlər qalpə mən onu ruhama deyək, yəni sinimdən aşağı, buradan aşağı hiss eləmirəm, yəni ayaqlarım hərəkətsizdir. Ondan sonra sinimdən aşağı alt tane qalpə yani deyir. Bir tane hansı qalp çıxardılar həkim. Onu bilmirəm, məsələ olsa qalpdır. Yani qolum bu vəziyyətdədir. Yani qolumda güc yoxdur, hey yoxdur. Qolum elə belə işləyir, amma qolumda elə ki, güc yoxdur. Yani yeməkdir, su bir yana kimsə gəlir yedizdirə. Yani yatıram, uzanıram, kimsə çıxır çöyürə. Yani padirət bir böyrüsü yatmaq olmur, çox çətindir. Yani beləcə. Özüm də bizdə evdə ailə başçısı mənəm, yəni üç uşağım var, üç köpü uşağım var. Çörək pulun qazananımız, onların yəni dolandıran mənim. İndi ki, yəni hissədən yəni gəlirimiz yoxdur. İndi təzərrüfdə verirlər birinci qrupa, verirlər 150 manat pensiya kəsirlər. Yəni, müalicədə ki, ölkədə yəni bir neçədən bansiya müraciət eləmişik, yəni burada həkimlərin bir boyun olduğu olmuyor. Yəni xaricə məsləhət görürlər ki, yəni xaricə, yəni inkişaf eləmiş ölkələrdə yəni mümkündür. Türkiyədə də mümkündür də. Ola bilsin, yəni Türkiyədə də ola bilər. İnkişaf eləmiş ölkələrdə yəni var. Məsələn Almaniya, İsrail də ondan sonra Türkiyənin özündə də ola bilər. Yəni ki, biləsinə təsir ona da bizim yəni gücümüz çatmır da. Yəni ki, mən gedəm orada o sərmayə bizdə yoxdur. Yəni üç uşaqdır. İndi deyə qarayım, qorxun, mədərabı, dostun, tanışın vasitəsilə. Yəni baxılıqdır bura kimi. İndi bir ildir bu vəziyyətdə. Birlik keçirdi ki, mən yataq xəstəsiyim. Hələ ki, bizə öz reaksiya verilmir. Əmək qabiliyyətini itiribdir, onda əlavə dəyanət qardaşımız. Evdə yeganə işləyən şəxsdir, bir xəstə yaşlı anası var. Xanımıdır, üç az yaşlı uşağa da o baxır. Buradan bütün dövlət strukturlarına, dövlət qurumlarına, Əmək və Əhalinin Sosial Nazirliyinə, o cümlədən Yaşad Fonduna müraciət edirik ki, qardaşımıza kömək dərq eləsin. Yaşad Fondu cavab deyir ki, biz sırf hərbiçilərə kömək dərq eləyik. Yəni, məsələ budur ki, müharibə olmasa, bu qardaşımızın canında, qanında ruh olmasa, ordumuza, mülk şəxslərə, evləri dağılan şəxslərə kömək dərq eləməsə, burada olmasa, bu adamın da başına bu iş gəlməzdi. Biz Yaşad Fonduna xahiş edirik ki, bunun üstünə düşsünlər, operativ şəkildə, obyektiv şəkildə, bunu lap gəlsinlər, baxsınlar ki, burada heç bir başqa bir şey, şişirdilmiş bir şey yoxdur. Qardaşımız sırf yataq xəstəsi, yəni bu insan təbii ehtiyaclarını belə ödəyə bilmir. Bunu kimlərsə bunu aparsa, aparmasa bu insan demək olar ki, qalır. Bunun
Yani yaşlı anası, hayat yoldaşı da bunu kaldıra, para bilmir, getirə bilmir. Çok böyle fazla zahlı vəziyyətdir. Dayanat o əlilliyinə bağlı o, deməli orada içində paketdə prezidentə qaydı var. Orada sənin o hissədə sənə azdır. Belə bir şey adi bir ağaçdan yıxılmış mı? Yani hansı bir vətəndaş kimi yani verildi? Prezidentə qaydı 130 manat prezidentə qaydı kəsin. Əslində birinci qrup 400 manat yani kəsilməli idi. Prezidentə qaydı 150 manat da pensiyanınız olmalı idi. Yani belə kəsilib. Yani istəyərdik de olmur. Məsələn uşaqların sosial pul almağı müraciət edildiği yani nəticə yox. Heç olmasa şu anda sosial Sosial söyledi. müavinət məsələn kəsilməlidir. Yəni heç olmasa nətər. Yəni uşaq yəni orada mən özüm üçün nəsə eləməyə görə, uşağın özünə görə. Yəni uşağın özünün o yeməyi, içmək az yaşlı uşaqlardır. Yəni ikisi ikizdir. Bir yaş təhsil tam Allah olur, sağ ötekisi de olasın. 2 yaşına. O ikisi 2 yaş tam olur, 3 yaşına keçir. Yəni körpə uşaqdırlar. Yəni hamısı pampers, ondan sonra biraz da problemlər var. İndi onlar həll olunur. Yəni qohumlar vasitəsilə. Bax, vəziyyət belədir. Yəni özüm də ki, özüm harası istəyirəmsə, gərək ki, kimsə gələ, götürərlər mənim uzaqlarına aparırlar çölə. Çölə biraz hava alıram, sonra gətirirlər çıxarıb. Belədir vəziyyət. Biz buradan imkanlı şəxslərdən də xahiş edirik. Bu, yəni qardaşımıza köməkdarlıq eləsinlər. Yəni doğrudan qardaşımızın səhhəti çox ağırdır, dəyanətin səhhəti. Yəni müalicə olmalıdır, gənc insandır, cavan adamdır, perspektivli gəncdir. Yəni bu adamın yataq xəstəsi olmağı cəmiyyətimiz üçün də yəni belə deyək, qeyri-anormal bir hadisədir də belə deyək. Etibar bəy, bununla bağlı siz nə deyə bilərsiniz? Dayanak kardeşimizi bir gün biz geldik ziyaret edildik. Onu da qeyd edeyim ki, 44 günlük müharibə ərzində Azərbaycan xalqı xalq olarak ordumuzun yanında oldu. Hatta Azərbaycan Xalq Cəbhəsi Partiyası, ölkənin aparıcı müxalifət partiyası, ana müxalifət partiyası beyan elədi ki, bugün biz fəaliyyətimizi dondururuq ve ordumuzun, dövlətimizin yanındayız. Halk olarak biz birleşip ordumuzun yanında olduk. Ordumuz da Allah'a şükür olsun ki halkımızın üzünü ağ elədi. İtirilmiş dostbaqlarımızın bir hissəsini qanı bahasına, canı bahasına erməni teröristlerinden azad elədi. Lakin müharibənin acı nəticələrindən biri də budur ki, bugün bizim dəyənək kimi oğlanlarımız, insanlarımız bax bu ağır şəraitdə yaralı vəziyyətdə köməksiz qalır. Biz hesab edirdik ki, Azərbaycan hakimiyyəti bu 44 günlük qələbədən sonra artıq köhnədən nə olsa köhnədə qalacaq. Xalqla yeni bir səhifə açacaq. Yeni bir dövr başlayacaq ki, biz xalq olaraq bu 4 gündə nətər birləşdiksə, nətər ordumuzun yanında olduqsa, nətər düşmənə qarşı müqavimət göstərdiksə, bu həmrəylik bu müharibədən sonra da davam edəcək. Lakin dəyənəkçi gəlib belə dəyənək kimi yüzlərlə, onlarla belə qardaşlarımızı belə imkansız, belə köməksiz görəndə adam valla söz tapır deməyə. Mən buradan Azərbaycan dövlətinə, aidiyyatı orqanlara, məsuliyyəti olan şəxslərə müraciət edirəm. Dəyənət qardaşımız ailə başçısıdır. 3 uşağı var. Öhdəsində qoca yaşlı anası var. Bu adam bundan savayı evdə çörək qazanan yoxdur. Ailənin başçısı budur. Özü də yeriyə bilmir. Bunu əllə çövürlər o tərəfə, bu tərəfə. Üzr istəyirəm. Bunu çölə getməyə, gəlməyə hamısı əllə, qonşuların köməkliyi ilə idarə olunur. Biz aidiyyatı orqanlarına, Azərbaycan dövlətini idarə edən şəxslərə müraciət edirəm buradan. Dəyanət qardaşımıza kömək eləmək lazımdır. Heç olmasa, heç olmasa Türkiyə dövlətinə, Türkiyə Respublikasına göndərmək lazımdır ki, orada lazım olan kömək 100% yeməyəcəksə 50-60% buna kömək ola bilsin ki, heç olmasa bu qolunda olan qəlpəyə qardaşımızın qolu işləmir. Bu qolu işləsin, özü yerilməsə də özü o tərəfə, bu tərəfə çönə bilsin. Qardaşımız çox ağır durumdadır. Buradan mən ölkədə imkanı olan qardaşlarımıza, imkanlı şəxslərə də müraciət edirəm. Belə bir qardaşı, belə bir vətən sevdalısını köməksiz qoymaq olmaz. Kimin köməyi varsa, kimin imkanı varsa, kimin qanında həqiqətən milli qeyrət varsa, bu qardaşımıza kömək eləsin. Mən dəyənət qardaşımızı bugün biz bir sıra cəbhəçi
Azərbaycan Xalq Cəbhəsini Tərtər rayon şöbəsi olaraq ziyarət elədik. Və bu ziyarətimizin bir məqsədi var. Dəyanətə kömək eləmək. Heç bir siyasi məqsəd güdmürük. Heç bir bizim iddiamız yoxdur. Bizim bir iddiamız var. Dəyanət heç olmasa özünü o tərəfə bu tərəfə çönməyə bir hərəkəti olsun, bir köməyi olsun. Və ona görə də buradan aidiyyəti orqanlara səslənirəm. Dəyanət vətən müharibəsində əsgərlərimizə kömək eləyəndə, onlara yemək aparanda, çay aparanda, onların yanında olanda bu hadisə bunun başına gəlib. Halbuki müharibə vaxtı Tərtər cəmatının böyüyüsə dinc əhali çıxmışdı rayondan. Amma o adam rayondan çıxmayıb. Hərbiçilərimizə kömək məqsədi ilə Səngərdə, döyüş meydanında bu adam yaralanıb. Ona görə də bir daha müraciət edirəm ki, bu qardaşa kömək lazımdır. Biz əl-ələ verib belə oğulların ailəsinin yanında olmalıyıq, özünün yanında olmalıyıq və bunların xidmətində olmalıyıq ki, bundan sonra yetişən övladlarımız görsün ki, bu vətən uğrunda canını verən insanları xalq olaraq biz tək qoymuruq.